Əslində orada yığılan vəsait, real yığılan vəsait qat-qat çox idi. Sadəcə rəsmiləşdirilmiş vəsait 800 minə yaxın idi. Bu da çox kiçik məbləğdir açığına qalsa metronun, metro ticarəti üçün. Yəni metronun büdcəsini nəzərə alsaq və büdcədən aldığı kompensasiyaları nəzərə alsaq bu qədər də böyük məbləğ deyil. Sadəcə bunu bəhanə edərək yeni rəhbərlik çox güman ki hökumətə müraciət edəcək və kompensasiyaların, metroya ödəniləcək kompensasiyaların artımına çalışacaq ki, müəyyən gəlirdən məhrum olub. Və ya ikinci bir addım kimi və bu artıq müzakirə də olur, metroda gediş haqqının qaldırılması məsələsi gündəmə gələ bilər. Ola bilər ki, yaxın zamanlarda metroda gediş haqqı qaldırılsın və bunu da həm də onunla izah eləsinlər ki, metronun ticarətdən gələn gəliri azalıb və bu gəliri kompensasiya etmək üçün insanların gediş haqqı artırılmalıdır. Yəni, bax, bu iki variantdan biri olacaq. Çox güman ya büdcədən kompensasiyalar artacaq, o da hələ vətəndaşın puludur, büdcə bizim vəsaitimiz hesabına formalaşır, ya da metroda gediş haqqı artırılacaq. Orada təqribən 2000-ə yaxın, 2500-ə hətta bəzi rəqəmlərə görə insan çalışırdı. Bunların da hərəsinin ailə üzvlərində nəzərə alsaq, təqribən 10.000, 12.000-ə yaxın insan metro ticarəti ilə el arasında desək dolanırdı. Və indi bu dolanışıq məhdudlaşması, o insanların işsiz qalması təbii ki, onların sosial vəziyyətinə ciddi təsir göstərəcək. Və o metro ticarətində əldə etdikləri gəlirlərlə öz ailələrini dolandıran insanların ciddi çətinlikləri olacaq. Başqa ticarət obyektlərində icarə haqları yüksək olduğundan bir çox xırda ticarətlə məşğul olan insanlar metrolarda oradan yer götürməkdə çətinlik çəkəcəklər. Gəlirlilik aşağı düşdüyünə görə həm də. Ona görə də düşünürəm ki, bu sosial gərginliyin müəyyən dərəcədə artması ilə nəticələnir. Metro ticarəti ilə məşğul olan insanların prezidentə müraciətini təşkil edə bilərlər və sonunda bu qanunsuzluqlar içindəki qanunsuzluqlara prezidentin münasibəti kimi, əhaliyə bir jest kimi, insanlara bir yaxın olması olması kimi prezident yenidən belə bir tapşırıq və yaxud da göstəriş verərək yenidən yaxşı bir duruma gələ bilər. Necə ki, bu praktika Azərbaycanda dəfələrlə tətbiq olunub. Və sonradan yeni müqavilələrlə, yeni insanlarla metroda ticarət obyektlərinin açılmasına start verilə bilər. Bu ehtimaldır təbii ki, amma bu çox yüksək bir ehtimaldır.